Gətirib çıxar. Yəni ikinci funksiya da, yəni mən buradan bütün kişilərə müraciət edirəm. Yəni o həyat yoldaşı olmayan, daimi partnyoru olmayan insanlara deyirəm. Əgər şəxs regulyar cinsi əlaqədə olmursa, onda avtomatik cinsi zəiflik yaranır. Masturbasiya olunmaq, eləmək və yaxud nə bilim, ayda, ildə bir dəfə əlaqədə olmaq, bunlar cinsi funksiyanı normal işləməsini təmin eləyə bilmir. Başa düşdünüzmü? Normal cinsi funksiya üçün kişi regulyar cinsi əlaqədə olmalıdır. Tezlik necədir? Ən tezi bir gündən bir, ən geci həftədə bir dəfə. Cinsi əlaqə olmalıdır ki, cinsi funksiya normal işləsin. Yemək kimi də insan necə yeyir? Birdən-birə çox da yemək olmaz, özümüz bilirik. Və heç yeməmək də olmaz, onda da yenə pis olar. Çox yesək də pis olar. Demək, necə yemək lazımdır? Regulyar yemək lazımdır. Gündə 2 dəfə, 3 dəfə qidalanmaq lazımdır. Regulyar, az-az, yəni birdən-birə çox da yemək olmaz, heç yeməmək də olmaz. Burada cinsi funksiyada da belədir. Yəni çox tez-tez cinsi əlaqələr də ziyandır. Gec-gec cinsi əlaqələr də ziyandır. Cinsi əlaqələr də regulyar olmalıdır. Ümumiyyətlə insan bədəninin bütün funksiyaları regulyar orta tempdə işləməlidir. İstənilən bir orqanı da çox işlətmək də ziyandır, az işlətmək də ziyandır. Hamısı regulyar şəkildə həyata keçməlidir. Və ona görə o daimi partnyoru olmayan insanlara buradan bildirirəm ki, yəni o təsadüfi cinsi əlaqələr və masturbasiya ilə cinsi funksiyanın yaxşı olacağını gözləməyin. Nə etmək lazımdır? Ya daimi partnyor tapmaq lazımdır, ya da ailə qurmaq lazımdır. Yəni yolu budur. Bunun əsasında artıq özündə olan problemləri aradan qaldırmaq lazımdır və daimi partnyor ya həyat yoldaşı əldə eləmək lazımdır ki, problemlər səndən uzaqlaşsın. Yəni sağalandan sonra xəstə ona daimi partnyor lazım, qadın lazımdır ki, bu adamın funksiyası normal işləsin. Elə bir ki, belə bir sən misal çəkim də. Məsələn, şəxs gəlir, cinsi zəifliyi var, həyat yoldaşı da yoxdur, subay oğlandır, masturbasiya edir, müalicə edirik, hər şey düzəlir, qəşəng. Ha, indi bu qalıb belə həyat yoldaşı yoxdur, daimi partnyoru da yoxdur. İndi bu cinsi əlaqədə olmalıdır. Cinsi əlaqə də yoxdursa bu masturbasiya eləyəcək. Uzun müddətli masturbasiyada yenə gətirib xroniki prostatdə və cinsi zəifliyə çıxar.